Kəhran yeni istehsal etdiyi kamikadze pilotsuz təyyarəni İran körfəzində sınaqdan keçirir. Bu barədə AP İnformasiya Agentliyi xəbəri ayır. Kamikadze pilotsuz təyyarənin ilk sınağı körfəz sularında üzən təlim gəmisinə qarşı keçirilib. Ən maraqlısı isə budur ki, İran ordusu körfəzdəki gəmlərə xəbərdarlıq etmədən raket və ya başqa bir pilotsuz təyyarə ilə addı çıxıb. Amerika Birləşmiş Ştatlarının adalçıxlamayan rəsmi nümayəndəsi bildirib ki, İranın Körfəzdə belə bir sınağı aparması yalnız bir məqsədə xidmət edir. Bir sözlə yeni silah ticarət gəmilərini vurmaq üçün yaradılıb.